Laçında 2 il əvvəl itkin düşərək həlak olan hərbiçi Fərid Məmmədovla vida mərasimi keçirilib. Ağdamın Quzanlı qəsəbəsində baş tutan mərasimdə onun doğmaları, rayon rəsmiləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Vida mərasimindən sonra hərbiçinin nəşi Quzanlı qəsəbəsinin Şəhidlər xiyabanında dəfn olunub. Oğlum! Atəş! Oğlum! Atəş! Qeyd edək ki, 2022-ci ilin martın 3-də Azərbaycan ordusunun əsgərləri Fərid Məmmədov və Firdovsi Abdullayev Laçında yüksək dağlıq və çətin relyefli ərazidə hava şəraitinin qəfil dəyişməsi və çovğun səbəbindən istiqaməti itirərək itkin düşüb, uzun müddət soyuq temperaturda qaldıqları üçün həlak olublar. Onların nəşinin qalıqları 2024-cü ilin iyulun 3-də Kəlbəcərin İstisu qəsəbəsindəki Yüzbulaq yaylağının ərazisində aşkarlanaraq götürülüb.